Hər il oktyabr ayının ilk günləri keçirilən festivalın əsas məqsədi Türkiyənin və türkülü xalqların mədəniyyəti, musiqisi, xalq rəqsləri və mətbəx ənənələrini tərənnüm etməkdir. Bir gün sürən festival bu ildə paytaxt Vaşinqtonun minlərlə sakinini özünə cəlb etdi. Tamaşaçılar üçün hazırlanmış konsert proqramında Türkiyə ilə yanaşı, Azərbaycan, Özbəkistan və başqa türk dilli xalqların rəqsləri ifa edildi. Türk dünyasının musiqi təranələri festivala gələnlərin könlünü oxşadı. Musiqi və rəqslərlə yanaşı festivalın geniş proqramı çərçivəsində Türkiyə və Mərkəzi Asiyanın başqa ölkələri haqqında məlumat stendləri və güşələr hazırlanmışdı. Artıq bir neçə ildir Türk festivalında Azərbaycanın da sərgisi yerləşdirilir. Sərgini hazırlayan Amerikada yaşayan Azərbaycan icmasının lideri Bədir Məmmədli Amerikanın səsinə bildirdi ki, bu il də festivala maraq yüksəkdir. Bu il festivalda daha bir güşə yeni yaradılmış Qarabağ fondu üçün ayrılmışdı. Qarabağ fondu həm də Amerika Türk Assosiasiyası ilə yanaşı festivalın sponsorlarından biri idi. Vaşinqtonda təhsil alan Azərbaycanlı tələbələr Fərqanə Kələntərli və İkram Cəllin ifasında nümayiş etdirilən Azərbaycan rəqsləri də festivala gələn insanların marağını cəlb etdi. Tələbələr müvafiq olaraq Mirzəyi və Qafqaz rəqslərini ifa etdilər. İkram Cəlil Amerikanın səsinə açıqlamasında belə festivalların əhəmiyyətli olduğunu bildirdi. Və mən çox sevinirəm ki, Azərbaycan heyəti olaraq biz burada iştirak edirik və Azərbaycanın tələbələri və burada yaşayan insanlar həmişə çalışır ki, burada Azərbaycan mədəniyyətini göstərək və bizim mədəniyyətimizin inkişafını və gözəlliyini burada ifadə edək. Və mən bugün Qafqaz rəqsi elədim və bu rəqs Qartalı üçün ifadə edir. Yəni bu da bizim Azərbaycanımızın insanların olan azadlığa olan, həm qürura, mərdliyə olan simvolunu ifadə edən bir rəqsdir və düşünürəm ki, Azərbaycan daha da güclənməlidir və reallıq budur ki, bir çox yetərsiziz hələ ki, belə bir yerlərdə və gələcəkdə bir neçə ildən sonra məsələn ki, Böyük Azərbaycan festivalı burada keçirilsin, çünki bizim mədəniyyətimiz çox zəngindir. Türk festivalında ən çox marağa bazar, Türk qəhvəsi pavilyonu və dönər kebab səbəb oldu. Vaşinqton ətrafında Türk restoranları gələnlərə öz ləzzət təamlarını təklif edirdi. Bu il festivalın təşkilatçıları dünyada ən böyük şiş kebabın Guinness kitabına düşəcəyinə ümid edirdilər. Böyük bazarda isə zərgərlik əşyalarından tutmuş, Mərkəzi Asiya ölkələrinin ənənəvi tikmələrinə qədər nəfis əl işlərinə rast gəlmək olardı. Türk festivalı Türkiyənin zəngin mədəniyyətinin yaxın şərq, Mərkəzi Asiya, Qafqaz və Balkanların mədəni ənənələri ilə bir bağlılığını nümayiş etdirir. İldən ilə genişlənən festivalın gələn ildə eyni vaxtda keçirilməsi planlaşdırılıb. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.